Hoş gördün. Necə işler? Hoş gelmişsin Əzim. Həmişə sən gələsən. Bizim Xanaqlan abimiz bizim klubumuzun, layihələrimizin baş tacıdır və hər zaman onun gəlişi bizi sevindirir. Rüfət mənim qaqamdır. Qardaşını da eləmişdim, qaqam gəlir. Həm də markalaşma yolunda böyük uğurlar qazanan və bugün qardaşımızın adı gələndə çoxlu şirkətləri gəlir. Mən həmin adamı sevə-sevə dostumu fərəhlə təqdim etmək istəyirəm. Xanoğlan Ramazanov bizim klubumuz yaranandan bəri bizim yanımızda olan, heç bir qarşılığında heç nə güdməyən baxışı var ki, insanlar bugün biznes sektorunda bir nəyinsə bir marağı ola bilər. Amma şükürlər olsun ki, bu da bizim əməkdaşlığımız çərçivəsində bizim baxış maraqlarımız yalnız dostluğumuz çərçivəsində şirkətlərimizin yanında olmaqdır və bunu da sözdə deyil, əməldə artıq icra da etmişik, onun təməlini də qoymuşuq, yola da davam etmişik və bugün ən uğurlu yol istiqamətindəyik. Həm biznes mərkəzi olaraq, həm də Xanoğlan qardaşımızın markaları olaraq. Bu istiqamətdə maliyyə və mühasibatlıqda seçilən, fərqlənən, hətta bəziləri üçün örnək də olan, bəlkə də çoxlarımız üçün qanun mühasibatlı xidmətləri, həmin bu şirkətimizin həm təsisçisi, həm direktoru Xanoğlan qardaşımız, xoş gəlmisiniz. Çox təşəkkür edirəm dəvətin üçün sənə. İşi və biznesi və radio və çox uzun ömürlər arzulayıram. Səsin hər zaman belə xoş, belə gözəl, auralı gəlsin. Biz də dinləyək, həm biz, həm digər dinləyicilər sevinsin. Sən radionun vaxtı gələndə kim radioda sənin səsini eşitsə, mən əminəm də ki, o radionun kanalını çevirmir. Çox təşəkkür edirəm əzizim.